Reyhanə, hər ikisi Türkiyədə axtarılır. Reyhanə 2006-cı il. Qazi Osman Paşa'da müəmmalı şəkildə, ay Allah, günün birində bu qızı yoxa çıxır. Nə xəbərlərimiz var, nə xəbərlərimiz var. Gezmeye gider. Ay Seyran Bey 2000. Asəf isə 26. 21 noyabr 2025-ci ildə müdürün və pullarını da götürüb aradan çıxır. Türkiyəyə gedib, təsdiqlənibdir bu. Mikrofon verin. Özünə deyir çıxıb, deyir ki, mən çıxıram, işləmirəm. O Amma mən pulu da götürür. götürməyib, işləyib, hesablayıb onu qoyub çıxıb Ha, gedir. başqa məlumatlar almışam. Nə alıb, mən heç nə deməyim. Bizi deyirsiniz, sonra deyirsiniz, heç nə demirəm. Hal-hazırda- Bizi deyirsiniz də. Xoşadam xanımalar bir söz deyim. Hal-hazırda bu dəqiqə, yəni Asəfin atasına zəng vurub Xəzeyni. Deyib ki, mən sizin oğlunuzun yerini bilirəm, amma getmirəm. Yəni belə bilirsə, əgər pulunu götürüb getməyib, oğurlamayıb, demirsiniz oğurlayıb, demirsiniz pulunu götürüb. Hazır yerini bilir də, Xəzeyn ilə danışın, indi atasını da xahiş edirəm, efirə qoşun. Yerin bilir. Xəzeyn deyib ki, mən Asəfin yerini bilirəm, atasına deyib. Ki, mən Asəfin Bağlayın yerini efirə. bilirəm. Borcuna bax. Borcu budur. Asəfin borclu olduğunu hardan bilir ay Xoşqədəm xanım? Nəysə, gəlin. Bir dənə kağız qoyulub burada Asəfin Tamam, Yəni- mən bağlayacağım onu. Mən bağlayacağım. Qoy bircə dəqiqə mənə. Çünki mən deyirəm burada hadisə var da. Gəlsin. Heç bir əhəmiyyəti olmayan bir Hadisə sənət. gəlsin. Hadisə gəlsin. Hadisədir. Mənim başıma. Ay Allah. Ay Allah. Sevinmişdim. Bəlkə də buna tamaşaçı inanmayacaq. Amma Gülxanımı ki, o Gültap xanımla danışdım ha, o gedən Ərəfədə. Sabahı mənə deyəndə ki, artıq Gülxanım gedir. Əl açdım, dedim, şükürlər olsun sənə, ya Rəbbim. Şükürlər olsun. Bir Allah şahiddir ki, həmən gün əllərimi açıb Allaha milyon kərə şükür etmişdim. Gülxanımdan canım qurtarıb deyə. Çünki mən heç cür canımı qurtara bilmirdim. İnanın əziz tamaşaçılar. İnanın qurtara bilmirdim. Qubada işlədiyi müddətdə, ondan sonra, yəni bunun istəkləri bitib tükənmirdi. Və insanlar dərk eləmir ki, biz hər insana bir şey edə bilərik. Onun bütün yükünü daşımaq mənim borcum deyil, öhdəliyim deyil, kiminsə də qarşısında heç bir borcum da yox. Amma həkimlə heç nə, hər şey deyirəm. 2 il, ay canım. Qoy bunun təkrar o uşaqlara görə mən qəbul etdim və indi hazırsınızmı olanlara? Hüseyin gəlsin də. Ay Hüseyin, sən Allah uşaqlıq eləmə, getmək istəyir, ay Hüseyin. Gəl bura, yaxşı, mən səni göndərərəm 3 gün. Gəl, otur. Gəl bura, getməsin. Gəl bura Hüseyin, getmə. Gəl, otur. 3 gün, Hüseyin, mən heç otur, getməyə ehtiyac yoxdur. Getsən yenə də gedərsən. Mən uşaqlıq deyiləm, bu yaxşı alınmır. Amma Gəl. məni başa düşən yoxdur, başa düşən deyirəm istəyir. Otur bircə oradan. Otur da, deyirəm, otur, qoy mən dəvət eləyim. Dostlar, səhərdən yazırsınız ki, Gülxanım hardadır? Gəlsin Gülxanım. İndi bilin, hardadır Gülxanım? Harda olduğunu bilmək istəyənlər Gülxanımın, buyurun. Buradadır mı? Mən çox üzülürəm Gülxanım üçün. Nə mən? Gülxanım üçün yox. Mənim üçün Gülxanım bitibdir. Mən uşaqlar üçün üzülürəm. Çox işlər görmüşsünüz. Allah inşallah bunun
mükafatını verəcək. %100 buna əmin ola bilərsiniz. Bu bir. Digər tərəfdən Yox, Raşad, üçüncü mərtəbədə. o Raşaddır nədir? Onun işi nə olacaq bəs? Axı mən Necə yəni? Gülxanım üçüncü mərtəbədə, hə? Şahin? Raşad Üçüncü aha, əlbəttə üçüncü mərtəbədə. Yaxşı, gəlsin də, gəlsin. Nə var ki burada? O Raşaddır nədir? Onun işi necə olacaq? Onu boş buraxacaq biz. Axı mən burada söz vermişəm. Söz vermişəm ki, atalığın müəyyən olunması, alimiyeti tutulması məsələsi mən həll eləyəcəm. Belə çıxır ki, Mən biz Raşad elə boş-boşuna bilmərəm, buraxmalıyıq ki, amma yaxasını çəksin Gülxanım getsin. həyatının ən böyük səhvini eləyir, özü bilər. Amma o, O səhv iki eləyib, amma- uşaqların... Seyran bəy, niyə izin vermirsiniz ki, mən sözümü deyəm? Ax, siz niyə mənə icazə vermirsiniz? Olmaz da belə. Gülxanım həyatının səhvini eləyə bilər. Amma Gülxanımın ən böyük səhvi o iki uşaq və o uşaqların ata qrafası boş olaraq yaşayacağı. Mən bunu o övladların yerinə olsam, həyatım boyu Gülxanıma bağışlamaram. Ona görə mən buradan Rəşada da müraciət eləyirəm. Onun o çox sevdiyim anasına müraciət eləyirəm. Mənə həmişə deyirsi, böyük nəsil. Mənim əzizlərim, böyük nəslin əgər qanını daşıyırsa o qızlar, bu gələcəkdə sizə baş aşağı olacaq. Ona görə yox ha ki, kimsə oğlunuzun başına belə bir müsibət gətirdi. Amma siz ana olaraq, qadın olaraq Gülxanımı qoyun kənara, biz onu qəbul etmirik. Mənim üçün o bugündən bitir. Amma o iki körpə, məsum, yazıq, günahsız. Özdə oğlan da yox ha, ki oğlan da elə elədi. Qızların ata qrafasını boş qoyduraraq və ya boş qalaraq böyüyəndə onların o gələcəkdə qarşılaşacaqları tənələr, gülüşlər, iki qıza bunu etmək olmaz. Bu böyük bir günahdır. Mənim anam həmişə deyirdi ki, oğlanlarına, nənəm, anam, mən həmişə bunu eşitmişəm. Çalışın ki, arxanızca qadın ağlamasın. Bütün günahları Allah bağışlayar, amma qadın, qız, göz yaşları o dünyaya qədər, hətta o qəbr evində belə sizi yalnız buraxmayacaqdır. Ona görə o uşaqların göz yaşını, o günahsız körpələrin Gülxanım kimi ağılsız bir, üzr istəyirəm ifadəmə görə, qadının sevmişəm, neynəmişəm, nə gətirdiyi dünyaya o günahsız körpələri ağlar boyunu. Nə mənada? O atalıq verilməlidir. Gülxanım bugün burada çıxıb deyə bilər ki, mən o atalığı istəmirəm. O uşaqların atalığı müəyyən edilməlidir. Və onların sənədlərində ata adı yazılmalıdır. İstəyir Rəşad ona baxsın, istəyir Rəşadın övladı olsun, olmasın, istəyir aliment versin, verməsin. Atalıq adı müəyyən olunmalıdır. O iki qız körpəsini gələcəyini düşün. Nə qədər də atsaz, vursaz, qoysaz, əgər o uşaq Rəşada məxsusdursa, o nəslin qanını daşıyır deyəcəklər. 10 il, 15 il sonra küçədə, orada, burada filan nəsildəndir, filan kəsin qızıdır deyiləcək. Qaçmaqla deyil. Bir, həyatda hər bir insanın səhvi ola bilər. Gülxanımın səhvini demirəm, onun səhvi 1 deyil, 2 deyil, 3 deyil, davam edibdir, gedibdir. Rəşadı deyirəm, həyatda da səhv eləyibsə. Səhvini də ortadan qaldırmaq kişi işidir. Səhvini də ortadan qaldırmaq. Səhvi də etiraf edib, o səhvi ağırlığı ilə bağrına basıb altından çıxmaq da böyük qüdrət və güc tələb eləyir, etsin. Mən sizin fikirlərinizə diqqətlə qulaq assım. Sizin hər fikrinizin arxasında 100 fikir dayanır.
Və mən əminəm ki, sizin kimi vicdanlı insanların sayəsində o ata qrafası boş qalmayacaq. Yox, O mən işlər- qarışa bilmərəm. Mən Xeyr, kiməm ki? Xeyr, sizin qarışmağınıza ehtiyac yoxdur. Siz bundan sadəcə sonra olaraq bir dəqiqə. Mən Necə Gül qarışa xanımı bilməzsiniz? məcbur eləyə İşi axıra ki, başa çatdırmaq lazım. Xeyr. Necə yəni uşağın Haqlı anası var, deyilsiniz. getsin. Yarımcı işi görmək mən sizə yaraşdırmaram. Xeyr. Mənim üçün Gül xanım mövzusu bitmişdir bugün Bitməyib. uşaqlardan sonra. Bitməyib. Ata qrafası dolana qədər. Bayaq danışdığınız fikirlər nə idi? Mən bax? anlaya bilməm. Onu mənə həvalə eləyin. Sadəcə mən istəmirəm. Mən istəmirəm öz başına bu işlərlə məşğul olum. Sadəcə onu mənə həvalə eləyin. Siz işi yarımçı qoyan bir xanım deyilsiniz. Mən buna əminəm. İnşallah işi mənə buraxarsınız. O işlərin həllinə mən məşğul olacağım. O uşaqların mənafeyi üçün o ata qrafaları boş qalmayacaq. Rəşad kimi insanlar qoy bilsinlər ki, belə iş görənlərin aqibəti belə olacaq. Bircə dəqiqə. Ay, Sehran bəy. Bəli. Gül xanım mənim kimi. Yəni Gül xanımı ona qoydu icazə qırağa. verin, Gül xanım icazə verin. savadsız, nadan, cahil bir Ay insan. müəllim, icazə verin, Buyurun. fikrimi deyim də. Şəhərdən danışırsınız da Allah. bir dəqiqə. Ay Gülmən. Ay qardaş, buyurun. Ay qardaşım gəl çalın mən də sizin üçün onda. Sehran bəy. Şəhərdən danışırsınız Xoşqədəm xanım. Mən sizə Dediniz fikrinizi bitirdiniz də icazə verin. Gül xanımı qoydu qırağa. Gül xanım avam, nadan, cahil bir insan. Sizə bir dənə sual Cahilin verə üstünə bilərəm. gedirsiniz. Sizə bir sual. Yıxılanı baltalayırsınız. Sehran Siz bəy yox. sizə sual verə bilərəm. Buyurun, verə Xanım bilərsiniz. səhər-səhər sizə nə yemək verir? Səhər-səhər bir yumurta yeyib çıxıram evdən. Xahiş edirəm, Sehran bəy daha o yeməklərdən vermir. Gözəl xan, buradan öpüb sizi bağrıma basıram. Allah sizi var eləsin. Sehran bəy, mən 2 il Gül xanıma çəkdiyim əziyyətin 0,1 Xeyr, faizini... Allah verəcək onu. Ay xanım. Xahiş edirəm. Mən Ay xanım, o mükafatı Allah verəcək sizə. Gül xanım kimdir ki? Xahiş edirəm, Sehran xanım bəy, kimdir deyin ki, ki, siz mən ondan- danışmaq istəyirəm. Gül xanıma 2 il mənim elədiyimin 0,1 faizini nə onun atası, nə anası, nə xalası, nə bibisi, nə dayısı eləyir. Əgər o 2 ili belə ayaqlarının altına atıb dedisə ki, mənə belə oldu. Mən məsələn onlara qulaq asmamışam, çünki mənim vaxtım yoxdur baxma. Ümumiyyətlə mən, yəni açıqca deyim, ancaq özümə və balalarıma vaxt ayırıram, bir də buradakilara. Sizi belə bir qaşıq suda boğar. Ona görə otur yerində, siz ay Sehran bəy, üzr istəyirəm. Oturun yerinizdə, nə mənada? Siz Gül xanıma kömək eləməyə Mən buna qalxmayın. söz vermişəm. Gül xanım sizi yarı yolda qoyacaq, çünki imkanı Allah istəmir onun Gül mükafatını xanım. verəcək mənə. Yarı yol, mən Gül Xahiş xanım edirəm o kimdir ki? Gül xanıma mikrofon Mən Gül xanıma verin. yol Oturun, gedirəcək. vallahi siz mənim kimi peşman olacaqsınız. Xeyr, gəlməməlidir mən kəmaya. Mən sizə deyirəm, Gül xanım istəmir deyin, istəyirsə istəsin. İstəmir. İstəsə mən onu eləyə bilmərəm. Ona görə, ay Sehran bəy, sizi çox istəyib deyirəm. Sakitcə oturun, özünüzü işə salmayın. Gül Yazıqdır o xanımın xanım. işləməklə, yox, O Sehran xanımı xanım. əsəb xəstəliyinə Biz onu dilə tuturmayın. tutmalıyıq. Bir dəqiqə. Biz bir veriliş olaraq onu dilə tutmalıyıq. Bir dəqiqə. Gül xanım. Mən yoxam. Gül Mənim xanım, üçün uşaqlardır. Gül xanım kimdir ki biz onun ağlı ilə hərəkət etməliyik? Xeyr. Biz Gül xanım uşağın anasıdır. Allah Allah. Ay xanım, mən Gül xanımı Qoy görək Gül xanım ağlından nə deyir. danışıram. Qoyun Gül xanım. Gül xanım, Sehran bəy. Sakit, səsi verməyin efirə, səsi verməyin. Gül xanımı verin. Gül xanımın səsini verək, görək Gül xanım efirə nə deyir. Xoşgədəm xanım. Gül xanım efirə nə deyir. İcazə vermir. Sehran bəy icazə vermir. Efirə apara bilmirəm mən. Xoşgədəm xanım, Bəli. mən ilk dəfə bu məsələ ilə bağlı sizin yanınıza gələndə mən birinci mən DNT-ni istəmişdim. Bəli. Və aylarca gördünüz də burada Rəşadın ailəsi, anası təkruca yoruldum. Çünki Yox, əlbəttə bircə dəqiqə Gül xanım, mən DNK razılaşdırmışdım ailə ilə. Uşaq doğulandan sonra DNK-nı verməyə razı Çünki olmuşdular. onlar da Rəşad da mənə elə sözlər dedi ki, mən ona efirdə demək istəmirəm. Yəni mən sənə nə Mən deyib yenə də bilmirəm. Xoşgədəm xanım, yenə də deyirəm ki, əlbəttə ki, mən istəyərdim. Lap Rəşad mənə inanmır ki, o uşaq onundur. Belə qıraqda heç mən bilmədən aparıb versin DNT-ni, özü də alsın cavabını. Bu uşaqlar, bu əgər istəsə DNT-ni versin, cavabını alsın ki, bilsin ki, uşaq onundur. Amma mən bunu əminəm ki, uşağımın atası odur. Və
bu uşaq böyüyəcək də, onsuz da bunu zaman göstərir. O uşaqlar böyüyüb, onu axtaracaq da. Yəni bunu zaman özü göstərəcək. Bu uşağın atası, bu uşaqların atası odur. Gülxanım bircə dəqiqə. Sehran bəy deyir ki, mən Gülxanımın nazı ilə oynayası deyiləm, uşaqların DNK-sını özüm verdirirəm. Xoşqədəm xanım, çünki mən niyə görə? Çünki Rəşad istəmir, onun ailəsi də istəmir. Mən də yorulmuşam. Deyir ki, mən Gülxanımsız uşaqların DNK-sını verirəm, razısan? Onu Sehran müəllim özü bilər, edə bilərsən. Amma ki, yəni mən edəcəm, mən çalışdım. Deyir ki, Gülxanım mənə etibarnamə verəməlidir. Onun adından nümayəndəsi kimi o DNK-nı mən özüm. Nümayəndəsi. Bəli. Müqavilə bağlamalıdır məndən. Yəni sənə ata, ana, vəkil rolunu oynamaq istəyir. Bütün vasayətlər də mənim hesabıma. Onu edə bilirsə o Sehran müəllim etsin, amma ki, yəni mənim edəcəyim heç nə yoxdur. Səndən Çünki heç nə Rəşad tələb olmayacaq. gəlmir, Yəni Xoşqədəm müqaviləyə xanım. imza atacaqsan, Rəşad etibarnamə gəlmir, verəcəksən, mən bu məsələyə oturarsan qarışmır. evində. Rəşad gəlmir, nə DNT-dir vermir, aliment də yaxasından vermir. mən yapışacağam. Ona görə də üstünə getmək. Onsuz da bu uşağın atası odur. Yenə deyirəm, amma yəni bu uşaqlar yazıqdır. Bu heç nə. Mən də günaha batdım bu uşaqlara. Günah elədim yəni. Nə deyim? Uşaq, sənin o qızların gələcəkdə kimlərləsə tanış olanda bir hamına, sinifdəki uşaqlara hamıya deyəcəksən ki, ya orada olacaqsın deyə olub deməlisən ki, bunların atası Rəşaddır. Bir deməlisən. Bax Gülxanım, Çünki X yazılacaq o sən vəsiq. bu günləri övladlarını artıq, bəli, indidən həll olunmalıdır. Yəni, davam edin Zülfiyə xanım. Bu məsələni həll elə ki, Gülxanım, Razılaşdı da. gələcəkdə sənin o qızların, qız uşaqların utanmasın dostun yanında, yoldaşın yanında, gələcəkdə bunların da ailələr, həyatlarında insanlar olacaq. Onlar deməsinlər ki, sən bilinməyən bir kişidən dünyaya gəlmişsən. Bu çox böyük biabırçılıqdır. Sundu da bu adam. O uşaqlar zaten bu boyda utancın. Heç utanç dolu bir həyat deyil. Səhvə etmirsən Gülxanım. Buyurun. Heç olmasa düzəl. Biabırçılıq değil, ne utanç değil. Bu biabırçılıqdır, bu üz qaralığıdır, bu yere gitməkdir. Aydın, Uşaqların atası ortada, anası ortada. aydın. Heç bir biabırçılığı yoxdur. Aydın, Heç bir biabırçılığı yoxdur burada. Gəlin bura, Nigar xanım, varmı sujetiniz? Yoxdur, niyə yoxdur Nigar xanım? Deməli, sən Sehran bəyin təklifini qəbul edirsən ya etmirsən? Çünki bugün sənin son günündür, son qərardır və bu mövzunu mən bitirirəm. Dönməyəcəm bu mövzuya. Yenə deyirəm ki, mən o insan gəlmir, mən heç nə demirəm. Yəni mən əlimdən heç nə gəlmir. Gəl bir dəqiqə, qısa bir ara verək, qısa bir ara verək.